Bir mübahisənin anatomiyası, daş sefində qalan izlər. 2025-ci ilin iyun ayı, günün ortası, Şəmkir rayonu İpək Yolu qəsəbəsi, bir mərmər, qranit sefi. Bu məkan cinayət üçün seçilməmişdi. Bu məkan sadəcə iş yeridir. Amma hər cinayət kimi bu da məhz adi bir yerdə baş verdi. Hadisənin mərkəzində iki şəxs var. Biri, sefdə fəhlə kimi çalışan, əvvəllər məhkum olunmamış bir kişi, digəri, bu sefə alıcı kimi gələn müştəri. Aralarında əvvəlcədən şəxsi düşmənçilik olmayıb, nə ailə bağları, nə keçmiş münaqişə. Hər şey daşdan başlayır. Zərər çəkmiş şəxs bir müddət əvvəl bu sefdən mərmər alıb, sonradan iddia edir ki, daş çatlayıb, pulunu geri tələb edir. Bu nöqtədə hər şey normal görünür, pul qaytarılır, mübahisə bitmiş kimi görünür. Amma müstəntiq üçün əsas sual budur: əgər mübahisə bitmişdisə, niyə o yenidən geri qayıtdı? Şahid ifadələrinə görə zərər çəkmiş şəxs bir qədər sonra sefə yenidən gəlir. Bu dəfə ton dəyişir, sözlər sərtləşir, ifadələr təhqiramiz olur. Bu artıq ticarət mübahisəsi deyil, bu şəxsi münaqişəyə çevrilir. İki kişi arasında sözlü dava başlayır, səs yüksəlir, ətrafdakılar diqqət kəsilir. Burada mühüm bir detal var, video görüntülər göstərir ki, ilk fiziki təmas qarşılıqlıdır, yəni bir tərəf hücum edib, digəri yalnız müdafiə olunmayıb. Amma müstəntiq baxışda əsas məqam buradır. Münaqişə bitə bilərdimi? Bəli, bu nöqtədə hər iki tərəf geri çəkilə bilərdi, amma geri çəkilmirlər. Mübahisə fiziki davaya çevrilir, yumruqlar işə düşür, insanlar ayırmağa çalışır və məhz bu anda hadisə başqa mərhələyə keçir. Təqsirləndirilən şəxs cibindən bıçaq çıxarır. Bu, xüsusi hazırlanmış silah deyil, adi məişət bıçağıdır. Amma hər müstəntiq bilir, silahın növü yox, istifadə niyyəti önəmlidir. Bıçaq işə düşür, bir zərbə, sonra daha biri, zərər çəkmiş yerə yıxılır. Bu an çox kritikdir, çünki təhlükə artıq bitmiş ola bilərdi, amma bitmir. Video görüntülər və şahid ifadələri göstərir ki, təqsirləndirilən şəxs geri çəkilmir, əksinə vəziyyəti daha da ağırlaşdırır, yaxınlıqda olan başqa şəxs də xəsarət alır. Bu artıq nə özünü müdafiədir, nə də təsadüfi reaksiya, bu, nəzarətin itirildiyi andır. Hadisədən sonra tibbi ekspertizə aparılır, rəy açıqdır, zərər çəkmişə yetirilən xəsarətlər həyat üçün təhlükəlidir. Bıçaq zərbələri təsadüfi deyil, onlar konkret nahiyələrə yönəlib, bu isə niyyət məsələsini gündəmə gətirir. İstintaq burada dayanırmı? Xeyr, təqsirləndirilən şəxsin psixi vəziyyəti yoxlanılır. Ekspertiza nəticəsi şəxs anlaqlıdır, əməlinin mahiyyətini və nəticəsini dərk edib. Bu detaldır, amma çox önəmlidir, çünki bu məsuliyyəti tam şəkildə onun üzərinə qoyur. Məhkəmə bütün sübutları bir-bir masaya qoyur, video görüntülər, şahid ifadələri, tibbi ekspertiza, hadisə yerinə baxış. Və belə nəticəyə gəlir, burada qəsd var, amma öldürmə qəsdi yox. Bu səbəbdən cinayət əməli qəsdən sağlamlığa ağır zərər vurma kimi qiymətləndirilir. Cəza təyin olunur, amma burada daha bir məqam ortaya çıxır. Zərər çəkmişlə barışıq əldə edilib, maddi zərər ödənilib, bu məhkəmə tərəfindən yüngülləşdirici hal kimi nəzərə alınır. Nəticədə cəza şərti tətbiq olunur, müstəntiq baxış üçün isə sual açıq qalır. Əgər o gün tərəflərdən biri bir addım geri atsaydı, əgər sözlər bıçağa çevrilməsəydi, bu iş məhkəmə dosyasına düşərdimi? Bu hadisə bizə bir şey açıq göstərir, cinayətlər həmişə qaranlıq küçədə başlamır, bəzən onlar iş yerində, günün ortasında, hamının gözü qarşısında baş verir.
və ən təhlükəli an insanın özünü itirdiyi andır. Bu, daş sexində baş verən bir dava idi, amma nəticələri bir ömür boyu davam edəcək. Kanala dəstəkləyin, abunə olun.